Tamam. Kraliçe hoş geldin kraliçe. Neyse, akşamın xeyir. Akşamın xeyir, akşamın xeyir. Canım benim ümumiyyətlə bu platformda heç kimlə işim yoxdur. Herkəsə hörmətlə yanaşıram və insanlar, herkəs bilir ki, mən durub kimisə ay nəsə onun həyatına qarışım və yaxud da kimisə şikayət eləyim. Bu məsələlərdə mən heç vaxtı yoxam. Sadəcə mən çox zaman, hər zaman xanımların müdafiəsində oluram və xanım uduzdu, uduzmadı. Bunun da mənə bir, necə deyim, sadəcə mən udmağı üçün orada girdim, hədiyyələr attım. Bu biraz pis başa düşüldü. Xanıma hədiyyələr atanda biraz bu cavan oğlan başqa-başqa şeylər dedi. O mənim xətrimə dəydi. Çünki mən dəstəkləyən bir... Ha, kiməsə hədiyyə də ata bilərəm, xanıma da hədiyyə ata bilərəm. Tamam. Mən çox vaxtı girirəm, xanımlara hədiyyə atıram. Çünki mən istəyirəm ki, xanımlar çox zaman utsun. Və bu mənim xətrimə dəydi. Çünki hər kəs azadlıqdır. Kim istəsə girib kiməsə hədiyyə ata bilər. Əlbəttə ki, orada heç kimi əmr verə bilməz ki. Mənə məsələn, Səmkanı istəməyən çox insan var. Mənə çox insan dedi ki, Bayram, Səmkaya niyə dəstək olursan, Səmkaya niyə hədiyyə olursan, deyirəm ki, mən özüm bilərəm. Jeton mənim de özüm bilərəm. Mən məsəl üçün güldürürsə bu platformada. Mən məsəl üçün girirəm, niyə yanı uddururam, sonra da girirəm, Kənanı uddururam. Yəni məndə bu şeylər var da, girirəm ona da atıram, buna da atıram. Hə, prosu sadəcə mən oyunda rəqabəti hər iki tərəfə, yəni atanam. Sadəcə indi mən sənə onu qayd edib ataram. Biraz bəzi söhbətlər oldu, bəlkə də indi qardaşın yadından çıxıb. Onlar mənim xətrimə dəydi. Düzdür, hər kəs ailəsi üçün çalışır, hər kəs övladı üçün, anası üçün çalışır. Mən heç kimin övladına problem eləməyə, heç kimin övladına sıxıntı yaratmaq istəyən bir insan deyiləm. Çünki mən də kiminsə övladıyam və 2 ildir mən də yəni əziyyət çəkirəm. Anam onkoloji xəstədir və onun üçün mübarizə aparıram ora, bura. Çünki hər kəs valideyni üçün, çox sağ olun, valideyni üçün. Bura bir obrazdır. Kinoda, televiziyada pis rolda gedən, yaxşı rolda gedən o demək deyil ki, həyatda delədir. Mən də burada hər cür obraza girə bilərəm. Xaricdə necə obrazlar var? Burada da, bizdə sadəcə bir şey var ki, internet platformunda insanı necə tanıyırsansa, beynində və düşüncələrində həyatda da onu o cür təsəvvür edirsən. Əslində bu belə deyil. Mən platformda maraqlı olsun deyə tamam başqa cür ola bilərəm. Həyatda tamam başqa cür bir insanam. Və onun kimi nə dəxli var? Həyatda başqa Ay Bayram, lap heç həyatda başqa cür olma ya da evdə başqa cür olma. Onun kimə nə dəxli var ümumiyyətcə? Yəni, kimsə sənin yeri və axirətdə hesab verəcəyi yox, verməyəcək ki. Hamı, insanlar, mən də axirətdə hesab verəcəm, bəli, mən özüm verəcəm, sən də axirətdə hesab verəcəm. Səmkan da çox günahı var, bəli, bəli. O da axirətdə hesab verəcək. Onun kimə nə dəxli var? İnsanlar görünüşlərinə görə cənnət cəhənnəm sorğu sualına çəkilməyəcək. İnsanlar elədiklərinə görə cənnət cəhənnəm sorğu sualına çəkiləcək. Onu, yəni bizim elədiyimiz əməllər önəmlidir. Görüntümüz yox və yaxud da çəkdiyimiz videolar deyil. Ona görə də mən biraz orada xətrimə dəydi. Sonra sənlə danışdım. Ona görə də bilirsən ki, mən bu TikTok platformunda çoxları gəlib gedib, TikTok bağlayanı gəlib gedib mənə sataşıb, mən düzgün rəftarımla hərəkət eləmişəm, yola vermişəm, çıxıb gedib, daha doğrusu məndən düzgün olduğum yerdə başlara bilməyib. Oliqarxları gəlib gedib cavablarını alıblar. Sadəcə, yenə də deyirəm, mən də bu qaraşın yayınlarına girib baxırdım. Sadəcə baxmasam o xanıma da dəstək olmazdım. Sadəcə girdim, gördüm rəqabət gedir. Xanıma hədiyyələr attım. Prosto orada bir ifadə oldu ki, o mənim xətrimə dedi. Mesela sən də bilirsən, yoxsa mən götürüb kimisə Instagramımda paylaşıb, ona sıxıntı yaşatacaq qədər bir insan deyiləm. Başa düşdüm. Mən bildim ki, Səmka deyir ki, mən ona heç nə deməmişəm. Mən dedim bayaq ki, Səmka, sən ona nəyisə demişsən ki, bu insan qıcıqlanır. Mən Bayramı çox yaxşı tanıyıram. Biz bir-birimizi Bayram çoxdan tanıyırıq, lap əzəldən. Yəni, mən demişəm ki, mən Bayram yaxın dostumdur, həyatı bu. Mən Bayrama deyəcəm, sil hikayədən siləcək. Yəni, o deyə bilməz ki, Meyza, mənim xətrimi özüm, mən biləm ki, sən mənim xətrimi nə qədər çox istəyirsən də. Mən biləm ki, sən deyəcəm bir kəlmə, sən siləsən. Mən başqa cür insanam. Yəni, insanlar məni elə bilər, başqa cür, heç kim indiyə qədər TikTokda çıxıb deyə bilməz ki, Bayram bizə problem. Düz, mənə o qədər sataşıblar, mən heç əhəmiyyət də verməmişəm. Verməm, çünki onlar mənim muhatapım deyil, səviyyəm deyil. Bu, özgüvənlik deyil, sadəlik, ən böyük özəllikdir. Sadəcə, bilirsən necədir, bəzən
bizim dilimiz ağıl beyin yaranıp düşünmeye dil yaranıp danışmağa onu düzgün şekilde yola verebilirdi. Prosto indi yakin anlaşılmamazlıklar oldu indi Anlaşılmamazlık olubdu. karşıda başa düşürüm. Sadece ben de emosyonal insanım. Çünkü bilirsen emosyonal insanların her şey dilinde olur. Ben o kadar böyle gaddar insan değilim. Bunu beni tanıyanlar bilir ki Bax, benim mən də mesela sənə deyim ki, mən Səmkanın, bax, həqiqətən çox bu insanı mən çox izləyirəm. Özün bilirsən ki, mən bir insanı sevməsəm izləmərəm də. Bu insanı mən gecə gündüz gözləyirəm ki, bir dənə canlı atsın, gülüm yatım. Yuxudan bəli. duran buna baxıram.